Hər kəsə salam, Üzlet kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz Yumiko Marketin istifadə qaydaları haqqında danışacağıq. Sifarişləri necə vermək lazımdırsa, o barədə, sizə lazım olan məhsulu asanlıqla necə tapmaq lazımdırsa, o barədə danışacağıq və həmçinin Yumiko Marketdə keçirilən xüsusi kampaniya barədə sizə məlumat təqdim eləyəcəm. Yadınızdansa, bu yaxınlarda mən Yumiko ilə bir neçə sorğu keçirtmişdim. Bənim şahid elədim ki, biz izləyicilərimiz ümumiyyətlə Yumiqo haqqında məlumatlı deyil. Ona görə də qərarə gəldim ki, bu barədə mütləq olaraq bir video çəkib sizinlə paylaşacağam. Çünki Yumiqo markatı üzərindən hırda belə məhsul almaq həqiqətən də sərf eləyir. Odur ki, videonu atmağım ki, baxın ki, siz də o barədə məlumatlı olasınız. İlk öncə kompüter üzərindən göstərəcəyəm ki, Yumiko Marketə necə daxil olmaq olar. Daha sonra isə mobil tətbiq üzərindən necə istifadə olunursa, onu da mütləq şəkildə göstərəcəm. Yumiko Marketə keçid almaq üçün yumiko.az səhifəsinə keçid almaq lazımdır və ya axtarış düymələrinə Google-da Yumiko yaza bilərsiniz və axtarış düyməsini çəksə bilərsiniz. Burdan keçid alaraq Yumiko Marketinə Və sözü keçəndə yumikon market məs budur. Deməli bu market onlayn marketdir. Yəni siz alış-verişi onlayn şəkildə edirsiniz və elətdiyiniz məhsulları sizə lazım olan ünvanlara çatdırırsınız. İndi biz birlikdə daha ətraflı baxacağıq. Sizə lazım olan məhsulu siz çox rahatlıqla tapa bilərsiniz. Məsələn gördüyünüz kimi sol tərəfdə bölümlər qeyd olunur və həmçinin deməli burada gördüyünüz kimi axtarış pəncərəsi də var. Deməli siz burada məhsulu da tapa bilərsiniz. Gördüyünüz kimi burada qeyd olunmuş məhsul şirkətlər və yaxud deməli kateqoriyalar üzrə axtarışdır. Yəni misal üçün dərhal bura iPhone 12 yazaq və baxaq görə nə çıxacaq. Gördüyünüz kimi axtarış nəticəsində həm telefonun özü də əks olunub, həmçinin iPhone 12-ə aid çixollar da burada əks olunur və göt bölümlər üzrə axtarış eləmək olar. Yəni gördüyünüz kimi burda kifayət qədər çox bölümlər mövcuddur. Daha doğrusu, kateqoriyalar. Məsələn, yuxarıdan baxsaq, görürsünüz ki, burada telefonlar geyd olunur, TV, audio və yaxud deməli, foto və video kameralar, ondan başqa müəxəssisə texnikası var. Yəni sizin axtardığınız məhsul hansı kateqoriyaya uyğundursa, həmin kateqoriyaya keçid alırsınız və orada deməli öz məhsulunuzu tapa bilərsiniz. Gəlin misal üçün telefonlar bölümünü seçək, çünki mən bayaq da iPhone 12 axtarış eləyirdim. Gəlin keçək telefonlar bölümünə. Telefonlar və aksessuarlar kateqoriyasının daxilində burada gördüyünüz kimi bir neçə bölmələr mövcuddur. Məsələn, mobil telefonlar və smartfonlar və yaxud deməli sağda qeyd olunan kimi telefonlar və smartfonlar üçün aksesuarlar. Sizə lazım olan bölməni seçirsiniz. Mən seçirəm mobil telefonlar, çünki mən iPhone 12 axtarıram. Və gördüyünüz kimi burdakı fəaliyyət edən telefonlar mövcuddur. Nəinki iPhone 12, bir neçə telefonlar mövcuddur və bir neçə səhifələr var. Gördüyünüz kimi birinci səhifə, ikinci, üçüncü və irəli düyməsini seçərək deməli siz digər səhifələrə keçid ala bilərsiniz. Amma sözüm onda deyil, ekranın sol küncüdə yerləşən filterlər haqqında danışmaq istəyirəm. Filterlər nədir? Əvvəlcədən verilmiş parametrlər üzərindən siz deməli lazım olan məhsulu dərhal tapa bilərsiniz. Məsəl üçün, ilk öncə qiymətləri, qiymət solda olan qiymət bu minimal qiymətdir, sağda olan qiymət isə maksimal qiymətdir. Məsəl üçün yazıram 1000 manata qədər. Ondan sonra satıcıları seçirəm, çünki bu marketdə bir çox satıcılar öz məhsullarını satır. Ona görə də biz axtarışımızı satıcı üzərindən də edə bilərik və qeyd edə bilərik ki, biz istəyirik ki bizə yalnız məhsul satıcısının məsul rəksi olsun. Gördüyünüz kimi, mən məlumatları seçərkən dərhal sağ güncüdə məsullar yenilənir. Bu o deməkdir ki, artıq filterlar tətbiq olunur və bizim seçim nəticəsində bizə lazım olan məlumatlar əks olunursa da. Ondan başqa, gəlin baxaq görə hansı kateqoriyalar var. Gördüyünüz kimi, brend kateqoriyası var, yəni istənilən telefon modelini seçə bilərsiniz. Qurğunun növü, Əməliyyat sistemləri, rabitə standartları, sim kart sayı, ondan başqa baxın görüm burada nə qədər filterlər mövcuddur. Gördüyünüz kimi cürbəcür -cür filterlər var. Prosessor, sensor, ekran və xüsusi bu kimi məlumatlar mövcuddur. Bu nəyə görə yaxşıdır? Əgər siz konkret telefonu axtarırsınızsa, yeni konkret texniki parametrlərə uyğun olaraq bunu da siz buradan əvvəlcədən təyin edə bilərsiniz ki, axtarış daha asan olsun. Bunu çox gözəl fikirləşiblər. Çünki belə detallı axtarışı mən heç yerdə görməmişəm. İndi isə gəlin birlikdə hər hansı bir məhsul ala, məhsul almamışdınız incə qeydiyyatdan keçmək lazımdır, ekranın sağ küncündə və yaxud sadəcə olaraq giriş etməyə, görə siz artıq qeydiyyatdan keçmisiniz. Hər halda bu bölməni seçirik. Bu bölməni seçəndən sonra mobil nömrəmizi daxil edirik. 050 51 və yaxud deməli 55 və yaxud deməli 70 və yaxud 77 prefiksi qeyd edilir, mobil nömrənizin prefiksini və ondan sonra nömrənizi qeyd edirsiniz. Nömrənizi qeyd edəndən sonra irəli düyməsini seçirsiniz. Mobil nömrənizi qeyd etdiləndən sonra isə sizin nömrənizə şifrə təqdim olunacaqdır. Həmin şifrəni bura daxil etməli lazımdır və ondan sonra giriş düyməsini seçməli lazımdır. Mən artıq qeydiyyatdan keçmişəm də, burada gördüyünüz kimi mənim şəxsi məlumatlarım qeyd olunur. Yəni mənim bonus kartıma artıq nə qədər vəsait keçirilibsə, o barədə məlumat var. Son ödənişlərim nə vaxtdır olub, o barədə də məlumat qeyd olunur. Gördüyünüz kimi, burada bütün keçibəklər rəqsi olunur. Yəni bütün gələn bonuslar burada öz əksini tapacaqdır. İndi isə gəlin qayıdaq Yumiko marketinə qayıtmaq üçün ekranın sol küncündə Yumiko yazısına keçid ala bilərik. Və bizə lazım olan məhsulu axtara bilərik. Əslində məhsullar burada kifayət qədər çoxdur, yəni gürbə-gürdür. Amma məndə məsəl üçün USB işıqlandırma lazımdır. Ona görə mən daxil olacağam portativ elektroniqaya. Gördüyünüz kimi bu kateqoriya məna uyğundur. Həmin kateqoriya daxil olandan sonra burada gördüyünüz kimi bir neçə bölmələr mövcuddur. Mənə lazım olan USB qurğularıdır, çünki USB işıqlandırıcı elə USB qurğusudur. Seçirəm həmin bölməni. Həm bölmə keçidi dalanandan sonra gördüyünüz kimi burada kifayət qədər məhsul mövcuddur sağ tərəfdə, amma söylədiyim kimi keçid alırıq sol bölmə, bu filtrlara və bizə lazım olan filtrları seçirik. Qiymətdə mən burada dəyişiklik etməyəcəm çünki baxıb görmək istəyirəm ki, ümumiyyətlə hansı qiymətləri var. Satıcı mənim üçün fərq etməz, yəni istənilən satıcı tərəfindən təqdim oluna bilər. Brend də mənim üçün fərq etməz, yəni mənim axtardığım bu işıqlandırıcı qurğudur, yəni lampadır daha doğrusu və burada gördüyünüz kimi tip mövcuddur. Yəni hansı tip üzrə Və mən seçirəm lampa. Gördüyünüz kimi burada aşağıda həmçinin rəqəm də qeyd olunur, yəni 6 bu bunu bildirir ki, 6 dənə məhsul mövcuddur. Mənə lazım olan məhsullar və artıq bu məhsullar burada öz əksini tapdı. Əgər mənə digər parametrlərdə lazım olsaydı, yəni digər filtrlərdə mən onları seçəyədim. Məsəl üçün rəng və yaxud deməli korpusun materialı. Seçirəm məsəl üçün 70 manatlıq baxbu lampanı. Və məhsul haqqında daha ətraflı məlumat əldə edə bilərəm. Burada gördüyünüz ki, həmçinin satıcı şirkət haqqında da məlumat qeyd olunur. Çatdırılma haqqında məlumat qeyd olunur. Görürsünüz ki, burada yazılıb ki, kuryer ilə pulsuz çatdırıla bilər 31 mart tarixinədək və yaxud deməli özünüz də yaxınlaşıb həmin məhsulu əldə edə bilərsiniz. Ödəniş haqqında da məlumat mövcuddur. Həm nağd ödənişlənməyə olar, həm də ki, bank kartı vasitəsilə, amma söylədiyim kimi, kompaniya keçirilir 31 marta kimi. Əgər siz bank kartı vasitəsilə ödəniş edirsinizsə, o zaman deməli sizə kargobət təqdim olunacaqdır. Və həmçinin məhsulun şəkillərinə də baxa bilərsiniz. Məhsulu əldə etmək üçün səbətə əlavə et düyməsini seçirik. Səbətə əlavə et düyməsini seçəndən sonra deməli artıq gördüyünüz kimi səbətdə olan məhsullar öz əksini tapacaqdır. Burada bir neçə məhsul ola bilər və məhsul artıq səbətdən çıxartmaq üçün, yəni artıq almaq üçün sifariş et düyməsini seçməli lazımdır. Sifariş et düyməsini seçəndən sonra gördüyünüz kimi burada məlumat qeydi olunur ki, çatdırılma üsulunu siz necə istəyirsiniz? Mən misal üçün qeyd edirəm, kuryer ilə çatdırılsın. Ondan sonra deməli burada çatdırılma ünvanı qeyd olunmalıdır və yaxud deməli ünvanı xəritədə seçmək olar. Bu da çox rahatdır əslində. Ünvanı seçəndən sonra dəmir olduğu kimi saxlamaq və davam et düyməsini seçmək, gördüyünüz kimi dərhal ünvan qeyd olur. Əslində məyficə bu çox rahatdır, çünki kuryer özdə dərhal kart üzərindən görür ki, mən harda yerləşirəm və ora həmin deməli məhsulu çatdıracaqdır. Daha detallı məlumatları qeyd edə bilirik, yəni blok, mənzil və yaxud digər və çatdırılma tarixini də buradan seçə bilərik və çatdırılma vaxtı da həmin üçün qeyd olunur. Ödəniş hissəna gəldikdə isə burada gördüyünüz kimi qeyd olunur, nağd və yaxud deməli təhvil alarkən bank kartı vasitəsilə ödəniş etmək. Yenidən həmin kampaniyaya qayıtmaq istəyirəm və söyləmək istəyirəm ki, 31 martda kimi kampaniya keçirilir və əgər siz təhfil alarkən bank kartı vasitəsilə ödəniş edənsiz, yəni Visa kartları vasitəsilə ödəniş edilirsə, sizə 10% qaytarılacaqdır. Bir bank yumuko vasitəsilə ödəniş edilirsə, 15% qaytarılacaqdır. Kampaniyada qeyd olunurdu ki, minimal 15 azn zəmanətli cashback və minimal 10 azn zəmanətli cashback. Yəni əgər siz Visa kartları vasitəsilə ödəniş edirlərsə, o zaman minimal 10 manat, əgər bir bank yumuko kartı vasitəsilə ödəniş edirlərsə, o zaman 15 manat təqdim olunacaq. Bu isə onun deməkdir ki, bu 70 manatdan mənə geri 15 manat qaytarılacaq. Yəni faktiki olaraq həmin lampanı mən 55 manata əldə edirəm. Yəni əgər mən məsəl üçün həmin məsul adi mağazada alsaydım, mən 15 manat itirəcəydim. Burada təhlil alacaq şəxsin əlaqə məlumatlarını qeyd edirik: ad, soyad, telefon, burada gördüyünüz kimi də e-mail də qeyd olunabilir. Və əgər sizin hər hansı bir qeydləriniz varsa, sifariş üçün onları da bura yaza bilərsiniz. Sifarişə əminlən bölümünü seçir və ondan sonra sifarişini təsdiqləmək bölmünü seçərək sifarişinizi tamamlayırıq. Bu əgər biz onun kuryer vasitəsilə elədilmək istəyir, özümüz də yaxınaşa bilərik məntəqəyə və özümüz də onu elə edə bilərik. Bu halda çatdırılma üslununda bax bu bölməni seçirik və artıq deməli ünvanı qeyd edirik ki, hansı şəhərdə və yaxud deməli bölgədə təhfil məntəqəsini seçirik. Burada gördüyünüz kimi bir neçə təhfil məntəqələri var və həmçinin təhfil məntəqəsini xəritədə də baxmaq olar. Mənim fikrimcə bu çox rahatdır və həmçinin onun söyləmək istəyirəm ki, təhfil məntəqələri fərqlərinin gəlin baxaq görək hansı fərqlər mövcuddur və nəyə görə onlar fərqlənir. Təhfil məntəqələrinin 3 dənə növü mövcuddur. Burada da qeyd olunan kimi təhfil məntəqəsi, xidmət mərkəzi və ekspres təhfil məntəqəsidir. Hər bir təhfil məntəqəsinin yanında gördüyünüz kimi işarədə mövcuddur. İnformasiya işarəsi, yəni üzərinə əgər siz keçid alsanız görə biləcəksiniz ki, bu təhfil məntəqəsi nə üçün nəzərdə tutulur. Adi təhfil məntəqələrində siz sifarişi paketdən çıxarıb içərisində olanları yoxlaya bilərsiniz. Həmçinin nağd və yaxud kart vasitəsilə ödəniş edə bilərsiniz. Və əhəmiyyətli səbəb göstərərək sifarişdən imtina eləyə bilərsiniz. 2-ci növ səhibət mərkəzi deyən eyni nailara təhril mərkəzində edəcəyimizi edə bilərik və üstəgəl Yumiko Market satıcı şirkət tərəfindən alınmış məhsulları orada qaytara bilərik. Və 3-cü növ bu ekspres təhvil məntəqəsidir. Həmin məntəqələrdə sifarişi yalnız almaq mümkündür. Bu hansı hallarda rahatdır? Əgər siz məhsulu artıq 2-ci dəfə alırsınızsa və yaxud ümumiyyətlə məhsul haqqında məlumatlısınız. Yəni məhsulu açıp baxmağa ehtiyac yoxdursa, yəni, sadəcə məsəl üçün yol üstü yaxınlaşıb təsəvvür məhsulu alıb çıxıb getmək lazımdır. Yəni, adından belə bəlli olur ki, bu ekspres təhfil məntəqəsidir. Ümumiyyətlə təhfil məntəqələri hansı hallarda əlverişlidir? Əgər məsəl üçün siz konkret olaraq vaxtı bilmirsiniz, məsəl üçün kuryerə deyə bilmərsiz ki, mən falan saatda evdə olacam. Və sizin üçün daha rahat olar ki, siz məntəqəyə gedibləsiniz, çünki məntəqədən qeyd etdiyiniz zaman sifarişiniz orada 5 gün ərzində qalır və siz onu yaxınlaşıb həmin müddət ərzində götürə bilərsiniz. Hal-hazırda bu cür təhfil məntəqələrin sayı 16-dır, amma getdikcə artacaq və xəritədə də əks olundan kimi ləqbatan Suraxanı və həmçinin bir dəqiqədə də həmin təhfil məntəqələri var. Burda belə bir sual yarana bilər ki, bəs təhfil məntəqələrinin iş saatları nədir? Bu məlumat siz sifarişi bitirəndən sonra sizə təqdim olunur və yaxud deməli link vasitəsilə də bu məlumatı əldə edə bilərsiniz. Əlbəttə ki, həmişə olduğu kimi videonun altında linki qeyd edəcəm və siz də keçid alıb bu barədə məlumat əldə edə bilərsiniz. Təhfil məntəqəsini seçirik və ondan sonra deməli yenidən söylədiyim kimi nağd və yaxud deməli təhfil alarkən bank kartı vasitəsilə ödəniş, ondan sonra yenidə bu məlumatları qeyd edərək sifarişimizi təsdiqləyirik. Bəzi məhsullar üçün ekspres çatdırma da mövcuddur kuryer vasitəsilə. Əgər sizin məhsula boyadırsa, öz əksini burada tapacaqdır. Həmçinin onu söyləmək istəyirəm ki, əgər sizin səbətinizdə 2 dənə fərqli satıcı şirkət tərəfindən məhsul varsa, burada göstərilən kimi, yəni məsəl üçün bir məhsul optimal tərəfindəndir, digəri isə digər satıcı şirkət tərəfindəndir, o zaman sizin sifarişləriniz 2 dənə sifarişə bölünəcəkdir və bu cür əks olunacaq. Sifariş et düyməsini seçirsiniz, gördüyünüz kimi sifariş nömrə 1 və sifariş nömrə 2. Aməlsiz üçün satıcı şirkət eynidirsə, amma məhsulların ölçüləri fərqlidirsə, məsəl üçün eyni satıcıda siz qulaqlıq alırsınız və eyni olaraq da eyni satıcıda siz televizor alırsınız. Çatdırılma fərqli yerlərdən olacaq da sifarişlər də fərqlənə bilər. Yəni eyni olaraq sifariş nömrə 1, sifariş nömrə 2 ola bilər. Bu məqamı da sadəcə olaraq nəzərə alın. Kompüter üzərindən sifarişlər məsbucudur edilir. Mobil tətbiqə gəldikdə isə ilk öncə mobil tətbiqi yükləmək lazımdır. Əgər siz hələ onu yükləməmisinizsə Google Play Market və ya App Store-a daxil olmaq lazımdır və yümi ko yazmaq lazımdır. Əgər siz mobil tətbiq üzərindən qeydiyyatdan keçmək istəyirsinizsə, eyni olaraq, yəni nömrə üzərindən qeydiyyatdan keçirsiniz, nömrənizə şifrə təqdim olunur və həmin şifrəni təsdiq edərək artıq deməli proqramdan faydalanıb bilərsiniz. Mobil tətbiqə daxil olandan sonra ikinci bölməni seçirik, yəni mağaza bölmünü və burada da saytda olduğu kimi məhsulları axtarış pəncəsindən tapa bilərik. Məsəl üçün iPhone 12 Və gördüyünüz kimi dərhal məhsullar öz əksini tapır. Və yaxud əgər siz kateqoriyalar üzrə axtarış eləmək istəyirsinizsə, burada gördüyünüz kimi bütün kateqoriyalar bölməsi var, ona keçid alaraq və burada da saytda yer edilən kateqoriyalar mövcuddur. Ümumiyyətlə onu söyləmək istəyirəm ki, hal-hazırda mart ayının 31-inə kimi keçirilən cashback kampaniyası ilə Yumiko marketlərindən məhsulları almaq həqiqətən də sərf eləyir. Bundan öncə lampada göstərdiyim nümunə kimi. Ümumiyyətlə isə həmin kampaniyələrin ətraflı məlumatı siz ekranın sağ küncündə ala bilərsiniz. Həmçinin əlbəttə ki, videonun altında keçir linklərin qeyd edəcəm. Hələ etimal qarşı mobil tətbiq üzərində məhsulu necə almaq lazımsa onu da göstərəcəm və həmçinin onu söyləmək istəyirəm ki, Yumiko Marketinə sistem üçün bir kartdan istifadə edə bilərsiniz və ödənişi 4 aya bölə bilərsiniz. Bu Keşback kampaniyası da istənilən bir karta aiddir. Yəni siz bir kart vasitəsilə məhsulu alanda, yəni aylara bölsəz belə, sizə Keşback geri qaytarılacaqdır. İstəsən bir kart Miles kartıdır. Yəni bu kart bura daxil deyil. Yəni bu kart vasitəsilə siz taksit ala bilərsiniz, yəni taksit alış veriş edə bilərsiniz, amma keçbək ala bilməyəcəksiniz. Bunu da mütləq olaraq nəzərə alın. Deməli, eyni məhsulun misal üçün portativ elektronika daxil oluruq və lampanı almaq istəyirik. USB qruplara daxil oluruq. USB qruplara daxil olanda sonra burada gördüyünüz kimi həmin lampadır. Onu seçirik. Səbətə əlavə edirik. Səbətə əlavə edəndən sonra gördüyünüz kimi ekranın sağ güncündə də səbətli görsənir və aşağıda da qeyd olunur ki, səbətə keçmək hər iki bölümdən keçə bilərik. Səbətə keçəndən sonra sifarişi tamamlamaq bölmün seçirik və burada da saytda olduğu kimi məlumatları doldururuq və ondan sonra təsdiq edirik. Bu qədər dostlar, ümid edirəm ki, Miko Marketdən dair tam ətraflı məlumat əldə edəsiniz, amma hər halda əgər hər hansı bir suallarınız varsa, komment olaraq mütləq şəkildə qeyd edin. Kanalımıza abunə olmağını unutmayın, özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyə ümid edirəm.